Bəli, Yasamal rayonunda yerləşən 3 saylı asan xidmət mərkəzi 1 mart tarixindən etibarən bir ay müddət ərzində zəruri təmir bərpa işləri ilə əlaqədar olaraq bağlı olacaq. Vətəndaşlardan xahiş olunur ki, həmin müddət ərzində hazır sənədlərini almaq üçün Nərimanov rayonunda yerləşən 7 saylı asan xidmət mərkəzinə müraciət etsinlər. Həmçinin asan xidmət mərkəzinin Bakı şəhərində yerləşən digər ünvanlarına da müraciət edə bilərlər. Həmin ünvanları sizə sadalamaq istəyirəm. Bu 1 saylı Bakı asan xidmət mərkəzidir, hansı ki Akademik Həsən Əliyev küçəsi 36-da yerləşir. Həmçinin 2 saylı Bakı Asan Xidmət Mərkəzi, hansı ki 8 Noyabr prospektində yerləşir. 4 saylı Bakı Asan Xidmət Mərkəzi, hansı ki Bakı Xanıf qəsəbəsində yerləşir. Həmçinin 5 saylı Bakı Asan Xidməti, hansı ki Nizami rayonunda yerləşir. Və 6 saylı Bakı Asan Xidmət Mərkəzi, hansı ki Xətay rayonunda yerləşir. Və 7 saylı Bakı Asan Xidmət Mərkəzi, hansı ki Nərimanov rayonunda yerləşir. Və ünvanlarla bağlı daha ətraflı məlumat almaq üçün asan xidmətin saytına, yəni asan.gov.az saytına keçid edərək daha ətraflı məlumat əldə edə bilərsiniz. Həmçinin 108 nömrə ilə əlaqə saxlayaraq daha ətraflı məlumat əldə edə bilərsiniz. Buyurun, söz sizdədir.